öldürerek son üçlüye kaldı. Ve İnan da Onur'u öldürerek son ikiliye kaldı. Ghost CEO yoksa İnan ilk 50 manatın sahibi olacak. Görey indi. Ghost CEO ve İnan. Görey hansı 50 manatın sahibi olacak. Hansı 36 saat 4Gamer Club'da aboneliği kazanacak. Çok maraqlıdır. İnan'ın... Ooo ama Ghost CEO'nun 3. səviyyə yeleği. Məncə ona çok kömək olacak. 4 ədəd enerji içəcəyi, 3 ədəd ağrı kesicisi var. İnama gəlsək 2 ədəd enerji içəcəyi və 4 ədəd ağrı kesicisi var. Yəni şərtlər bərabərdir, amma Ghost CEO niyəsə enerji içib canını fullamağa çalışmır. Niyə? İndi yəni adı yadına düşdü desən canının az olduğu və enerji içəcəyini İnam gözləyir. Safe artıq yoxdur gördüyüm. Yəni artıq safe yoxdur. Safe birazdan tən ortaya doğru balacalaşacaq və alan daralır. Görək 50 manatın sahibi kim olacaq? Ghost CEO yoxsa və bu sağ tərəfdə də şeyə bağlayaq. İnam üstünə doğru irəliyir. Ghost CEO gözləyir. Ghost CEO safe-in sol tərəfə çıxdı. Canını itirdi. 150 canı, 101 canı və 50 manatın sahibi İnam olur. Ghost CEO isə 4Gamer Club'dan